Salam, Real'dasınız. Hazırda biz Xırdalandayıq ve gün ortadan sonra təxminən saat 19 radələrdə burada baş vermiş partlayış nəticəsində Xırdalan şəhərinin 27-ci məhəllə Nəsibə Zeynalova küçəsində baş vermiş partlayış nəticəsində evlərə, fərdi yaşayış evinə ziyan dəyib. İlki məlumatlara görə hadisə qaz sızması nəticəsində baş verib. Partlayış nəticəsində ətraf binalara ziyan dəyib. Gördüyünüz kimi onların şüşələri sınıb. Hadisə baş verən andan etibarən Fövqəladə Hallar Nazirliyinin əməkdaşları əraziyə cəlb olunaraq xilas etmə işlərinə başlayıblar və hazırda əraziyə kinoloji xidmət itləri də cəlb olunaraq axtarış xilas etmə əməliyyatları davam elətdirilir. Qeyd edək ki, ilkin məlumatlara görə iki nəfər, biri uşaq olmaqla iki nəfər dağıntılar altından çıxarılıb və partlayışdan sonra ərazidə yanğın da baş verib, hazırda yanğın söndürülüb və axtarış xilas etmə işləri davam elətdirilir. Bizdən hələlik bu qədər. Reala izləmədə qalın. Yanğınla bağlı, partlayışla bağlı ətraflı məlumatı sonrakı dəqiqələrdə sizə çatdıracaq.